Oradakı doğumdan 25 avtobus, yani Ekarus tipli avtobusun hərəsində 45 nəfər olmaqla 600 nəfər şəxsiyyətin toplanması elə də böyük bir rəqəm deyil, o toplanması ehtimalı var. Ancaq təhlükəsiz tədbirlərinin, yəni onlar tərəfdən baxsaq, təhlükəsiz tədbirlərinin yerinə yetirilməsi üçün Rusiya sülhməramı missiyanın bura cəlb olunmasının bir neçə səbəbləri var. Bu səbəblərdən də biri də Türkiyə Cumhuriyyəti Recep Tayyip Erdoğan'ın 2025-ci ildə, hətta Cənab Prezidentin 2025-ci ildə Rusiya sülhməramı missiyaların kontingentinin vaxtının bitməsi haqqında əvvəlcədən söylədikləridir. Ermənistandan fərqli olaraq Azərbaycan müstəqil siyasət yeridir və gücündən, hegemonçuluğundan fiziki ya fizyoloji vəziyyətindən asılı olmayaraq Azərbaycan bütün müddəaların icrasını tələb etmə iqtidarındadır. Ona görə də gözlənilir ki, Rusiya sülhməramı missiyası bu fəaliyyəti dəstəkləyəcək. Yəni, ermənilərin bu fəaliyyətini dəstəkləyə bilərlər. Amma ikinci tərəfdən bu fəaliyyətin dəstəklənməməsi üçün əsas aspektlərdən biri 2021-ci il fevralın 20-də imzalanmış Rusiya-Azərbaycan arasında müttəfiqlik bəyannaməsidir ki, bu bəyannaməyə əsasən bu da ziddir. Buna fiziki tələblərdən icra edilməməsinin əsası var ki, Rusiya-Ukrayna müharibəsi ərəfəsində Rusiyanın Belqorodda yerləşən dövlət sərhədi yarılmışdır, ora hücum olunmuşdur. Rusiya onda bunu nəzərə almalıdır ki, Laçın dəhlizi də Azərbaycanın dövlət sərhədi, bu kimi məsələlər icra olmamalıdır. Rusiya bunu nəzərə alaraq Azərbaycan dövlət sərhədinə hörmətlə yanaşmalıdır. Avropa Birliyi isə Rusiyanın Ukrayna dövlət sərhədinə daxil olmasını nəzərə alaraq Azərbaycan dövlət sərhədinin qorunmasını nəzərə almalıdır. Bütün problemlər, dünyada bütün problemlər 90-cı illərdən, yəni separatizm, işğalçılıq siyasəti 90-cı illərdən başladı. Bu da ilkin mərhələlərin Qarabağda başladı. Bundan sonra təzədən 2020-ci ildə vətən müharibəsinin həyata keçirilməsi bu separatizmin qarşısının alınmasında yenə bir fürsət aldı, dünya başladı, kimin torpaqları işğal altındadır, buna dəstək vermək. Lakin burada Azərbaycanla yanaşma çox düzgün deyil. Bütün bu hesabatlar düşünülüb ki, Azərbaycan əskəri ilə erməni vətəndaşlar arasında gərginlik yaratmaq. Qeyd etdiyiniz Xankəndi Ağdam yolu əslində Azərbaycanın humanitar və humanist bir addımıdır ki, bu addımda millətlərin inteqrasiyasına xidmət edəcək. Baxın, Cənab Prezidentin çıxışında biz qeyd etdik ki, Laçın yolu çəkiləndə o ərazilərdə yaşayan yerli erməni vətəndaşlarımız bizim işçi qrupu ilə təmasa girdi, hətta orada işlərə kömək etdilər. Bu da çox gözəl bir düşmənçilik siyasətinin olmamasının təzahürüydü. Ancaq bunu görən, zamanı ucuzmaqda tələsən erməni və onların havadarları bu kimi qarşılaşmanı süni şəkildə yaratmağa nail olmağa çalışırlar. Bunun bağlı bir tərəfi də var. Bilirsiniz ki, Dövlət Sərhəd Xidmətinin apardığı əməliyyat, Dövlət Təhlükəsizlik Xidmətinin həyata keçirdiyi tapşırıqlar əsasən iki dənə terrorçu qruplaşma, yəni Focalı soyqırımının qatilləri saxlanıb. Bu, bizim qeyd etdiyimiz mülki vətəndaşların içində mütləq şəkildə Qarabağa keçiriləcək, Ermənistanda təlim görmüş və yaxud kənardan gəlmiş terrorçuların həyata keçirilməsidir. Biz heç unutmalı deyilik ki, 90-93-cü illər ərzində Montemin Kalyanın Ermənistana, oradansa Qarabağa gəlməsi bütün bu qırğınların başlanması oldu. Bundan əlavə olaraq 6 batalyon Asalamuş kimi Daşnaqstunun batalyonları kimi batalyonlar, Fransadan da bir batalyon bilirsiniz Kəlbəcərə gəlib, mən onu digər mətbuatda bunu açıqladıq. Bütün bu məqsədlər, bütün bu nümayiş keçidlər bunu da özündə örtbasdır etməkdədir. Biz gözəl şəkildə bilirik ki, istər həmin avtomobillər var idi ki, Spike şirkətinin, onlar Vətən müharibəsi dövründədir, bura silah daşımağa çalışdılar. İndi də biz onu ifşa etdikdən sonraki Spike-in içində olan dövlətimizin sərhədindən keçərək əhalimizə və dövlət müstəqilliyimizə zidd olan terrorçu qruplaşmaların silahları gətirilir. İndi isə bu alınmadıqdan sonra həmin o avtobusların alt hissələrində, bagajlarında mülki vətəndaşların maskalanmasını təmin etməklə Qarabağı keçirməyə silah çalışırlar. Nə qədər ki, Azərbaycan dövləti Dövlət Sərhəd Xidmətində xidməti düzgün qrup təşkil edib, Qarabağda terrorçuların fəaliyyətini görməyəcək. Və bu iradə, bu məhdudiyyət davam etməlidir.